Xalq yazıçısı, Azərbaycan Yazıçılar Birliyinin və Türk dilində danışan ölkələrin Yazarlar Birliyinin sədri, İstiqlal, Şərəf və Şöhrət Ordenli Anar Rızaev. Əsil soyadı Məmmədxanlı olmasına baxmayaraq, Rızaev soyadını daşıyan, lakin ədəbiyyatda Anar imzası ilə tanınan yazıçı 1938-ci il martın 14-ü Bakıda xalq şairləri Rəsul Rıza və Nigar Rəfibəylinin ailəsində dünyaya gəlir. Adı ilə bağlı müxtəlif fikirlər olsa da, yazıçı müsahibələrində Anar anmaq, xatırlamaq sözündəndir deyərək açıqlama verib. O 1955-ci ildə musiqi məktəbini, 1960-cı ildə Azərbaycan Dövlət Universitetinin filologiya fakültəsini bitirir. 20 ilə yaxın Qobustan İncəsənət Toplusunun baş redaktoru işləyir. 1987-ci ildən Azərbaycan Yazıçılar Birliyinin sədridir. 60-cı illərdə yaradıcılığa başlayan Anarın 5 mərtəbəli evin 6-cı mərtəbəsi romanı Ağ Liman, Dantenin yubileyi, Macal, Dədə Qorqud, Keçən ilin son gecəsi, Mən, Sən, O və Telefon, Ağ Qoç, Qara Qoç və başqa povestləri, hekayələri daim oxucuların diqqət mərkəzində olur. Evləri Köndələn Yar, İmtahan, Təhminə, Atel Otağı, Cavid Ömrü və digər bədii sənədli televiziya filmlərinin ssenari müəllifi olan Anar həm də rejissor kimi özünü sınayır. Üzeyr Ömrü və Qəm Pəncərəsi filmlərinə quruluş verir. Yazıçını ən çox məşhurlaşdıran 5 mərtəbəli evin 6-cı mərtəbəsi romanı həmçinin bu roman əsasında çəkilən Təhminə filmi olur. Bununla bağlı o belə deyir: Təhminənin populyarlığı mənim xeyrimi olmadı. Digər əsərlərimi kölgədə qoydu. 5 mərtəbəli evin 6-cı mərtəbəsi 50 ildir öz aktuallığını qoruyur. Bu əsər tək məhəbbətdən bəhs etmir, həm də azad olmayan cəmiyyətdə azad insanın faciəsindən bəhs edir. 1962-ci ildə sinif yoldaşı olan Zemfira Səfərova ilə ailə həyatı qurur. Oğulları Tural ərəbşünas və diplomat, qızları Günel isə yazardır. Anar 1998-ci ildə xalq yazıçısı Fəxri adına layiq görülür.